Bakı Mühendislik Üniversitesi ile Koreya Respublikasının İnha Üniversitesi arasında icra olunan ikili diplom programı çerçevesinde rəhbər komitənin növbəti iclası keçirilib. Azərbaycanda səfərdə olan İnha Üniversitesinin nümayəndə heyəti, rəhbər komitə üzvləri, dövlət proqramı idarə etmə qrupunun nümayəndələri və BUMU İnha ikili diplom proqramı inzibati heyətinin iştirakı ilə keçirilən iclasda bir sıra məsələlər, o cümlədən 2022-ci ilin maliyyə hesabatı, cari tədris ili üzrə pay semestrin akademik nəticələri, 2023-2024-cü tədris ilin tələbə qəbulu müzakirəyə çıxarılıb. İclası giriş sözü ilə açan Bakı Mühəndislik Üniversitesinin rektoru Profesör Havar Məmmədov, Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə təsdiq olunan 2019-2023-cü illər üçün Azərbaycan Respublikasında ali təhsil sisteminin beynəlxalq rəqabətliyinin artırması üzrə dövlət proqramının əhəmiyyəti, ötən dövrdə BUMU İnha ikili diplom proqramının icrası üçün dövlət səviyyəsində verilən dəstəyi vurğulayıb. Sonra BUMU İnha ikili diplom proqramının idarə edilməsi bölməsinin direktoru Humay Cəfərli gündəliyə daxil olan istiqamətlər üzrə geniş təqdimatlarla çıxış edib. Təqdimatda ikili diplom proqramının icra vəziyyəti, o cümlədən proqrama qəbul aparılan informasiya texnologiyaları, inşaat mühəndisliyi, elektrik mühəndisliyi və elektrotexnika mühəndisliyi ixtisasları üzrə nəticələr bütün tədris illərini əhatə etməklə təhlil olunub. Həmçinin proqramın icrası yönündə bir sıra yeni təkliflər səsləndirilib. Təqdim olunan məlumatlara bağlı Elm və Təhsil Naziri Müşaviri Nizat Məmmədli, Elm və Təhsil Nazirliyi yanında Peşə Təhsili üzrə Dövlət Agentliyinin direktoru müavini və direktor əvəzi Ceyhun Kərəmov, İnhanın tədris işləri üzrə prerektoru King Choi, BUMU İNHA 2 diplom proqramı üzrə layihə direktoru Yang Yunjin, Dövlət Proqramı İdarə Etmə Qrupunun rəhbəri Turan Topalova, İnhanın tədris işləri üzrə dekanı Zhang Qiongqiu və digərləri öz fikirlərini bildiriblər. Toplantıda gündəlikdə yer alan məsələlərlə bağlı aparılmış fikir mübadiləsi və hər tərəfli müzakirələrdən sonra müvafiq qərarlar qəbul edilib. Qeyd edək ki, rəhbər komitənin iclasları hər semestri bir dəfə olmaqla ildə iki dəfə keçirilir və bundan öncəki iclas İnha Universitetində baş tutmuşdu.